kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Erməni əsilli Rusiya vətəndaşları Qarabağı tərk edirlər. Oxu24.com haber verir ki, bu barədə sosial şəbəkələrdə görüntülər yayılıb. Müşahidələrə görə Rusiya sülh məramlı kontingentinin müvəqqəti məsuliyyət zonasında regiondan miqrasiya əhvalı ruhiyyəsi hökum sürür. Belə ki, çoxları azərbaycanlıların öz doğma yurdlarına qayıtmasının qaçılmaz olduğunu başa düşürlər. İnteqrasiya etmək istəməyənlər isə Qarabağı tərk edəcəklər. Ətraflı AzTV-nin hazırladığı süjetdə izləyə bilərsiniz.